Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Gündəm rubrikası efirdədir. Qonağımız iqtisadçı alim Vüqar Bayramovdur. Vüqar müəllim, xoş gəlmisiniz. Xoş gəlmisiniz olsun. Bugün biz Vüqar müəllimlə birgə iqtisadi sahədə olan bir sıra məsələləri müzakirə edəcəyik. Elə ilk olaraq OPEC-in baş katibinin neft hasilatından bağlı qərarından başlayaq Vüqar müəllim. Bildiyiniz kimi neft hasilatının dondurulmasından bağlı qərar imzalayıb OPEC-in baş katibi. Rusiya məsələyə qoşulmayacağını deyir, İran isə neft hasilatını artıracağını. Sizcə Azərbaycanın mövcud vəziyyətdəki mövqeyi necə olacaq? OPEC neft hasilatının 2016-cı ilin əvvəlində dondurulması ilə bağlı qeyri-rəsmi razılıq əldə edib. Nəzərə alsaq ki, əldə edilən razılıq əsasən OPEC hasilatı 32,5 və 33 milyon barel həcmində gündəlik olaraq məhdudlaşdırmaq niyyətindədir, limitləşdirmək niyyətindədir. Və təbii ki, hələlik bu anlaşma təsdiq olunmayıb, amma qeyri-rəsmi anlaşma əldə edilib. Qeyri-rəsmi anlaşma əldə edilib, amma təbii ki, noyabrın sonunda rəsmi anlaşmanın imzalanması gözlənir və noyabrın sonuna dək, noyabrın 30-una dək OPEC həm OPEC üzv olan ölkələrlə, qeyd etdiyiniz həm İran daxil olmaqla, həm İranla və eyni zamanda OPEC üzv olmayan ölkələrlə, o cümlədən xüsusən də Rusiya ilə danışıqlar aparmaq niyyətindədir. Bildiyiniz kimi, Rusiya neft ixracatında, hasilatında əhəmiyyətli ölkələrdən biridir və Rusiya, Səudiyyə Ərəbistanı, Amerika Birləşmiş Ştatları bugün neft hasilatında ilk ən böyük üçlüyü formalaşdırırlar. Rusiyanın gündəlik neft hasilatı 12 milyon barildir. Və bu, bazara ciddi şəkildə təsir göstərmə imkanlara malikdir. Və Rusiyanın neft hasilatını dondurmaması OPEC-in qərarına və ya qərarının bazara təsirinə birmənalı şəkildə təsir göstərəcək. Çünki Rusiya aparıcıdır və Rusiya aparıcı neft hasilat edən hasilatçı ölkə olduğuna görə artıq tələb təklif eyni zamanda Rusiyanın bu qərara qoşulub-qoşulmamasının asılıdır. Amma eyni zamanda o əslində neftin qiyməti hər bir ölkədən birbaşa asılıdır. O cümlədən təbii ki, Azərbaycan da, baxmayaraq, Azərbaycanın gündəlik ixracatı təxminən 700 min barildir. Amma rəğmən təbii ki, Azərbaycan da dünya bazarına neft çıxarır və Azərbaycanın da dünya bazarına neft çıxarması praktik olaraq qiymətlərə dolayı olaraq təsir göstərir. Bu baxımdan təbii ki, OPEC çalışır ki, Azərbaycan, Rusiya və digər qeyri-OPEC ölkələrlə danışıqlarda hasilatın dondurulmasına nail ola bilsin. Azərbaycan tərəfi üçün hasilatın 2016-cı ilin əvvəllərində olan səviyyədək dondurulmasında problem yoxdur. Azərbaycan xatırlayırsınızsə, əvvəlki OPEC-in yığıncaqlarında da Azərbaycan tərəfi bəyan etmişdir ki, əgər OPEC real olaraq hasilatın dondurulması ilə bağlı qərar qəbul edirsə, Azərbaycan həmin qərara qoşulacaq. Amma nəzərə alsaq ki, İranın mövqeyi fərqlidir. İran artıq öz hasilatını sanksiyalardan əvvəlki səviyyə çatdırmaqdadır. Və İran noyabrın sonunda bu anlaşmanı imzalayıb imzalamayacağı da bəlli deyil. Çünki fərqli məlumatlar var. İlki məlumatlar görə İran hasilatın dondurulması ilə bağlı qərarı dəstəkləmir. Və İran dəstəkləməyəcək və İran hasilatı artıracağı halda da təbii ki, biz neftin qiymətinin gələcəkdə aşağı düşməsini müşahidə edə bilərik. Ona görə də OPEC-in qərarı həm İran, həm qeyri-OPEC ölkələr tərəfindən dəstəklənəcək halda neftin qiymətinin stabilləşməsi və artması mümkündür. Nəzərə alsaq ki, OPEC hasilatın 40%-ni verir, digər 60%-ni qeyri-OPEC ölkələr verir. O baxımdan qeyri-OPEC ölkələri bugün dünya bazarında, neft bazarında daha həll edici mövqeyə malikdir. Təbii ki, OPEC-in üstünlüyü onlar ibarətdir ki, onlar koordinasiya olunmuş siyasət həyata keçirmək imkanına malik ola bilirlər, çünki bir təşkilatdırlar, qeyri-OPEC ölkələri təşkilat deyirlər. Amma buna rəğmən təbii ki, əgər OPEC-in qərarı bir neçə qeyri-OPEC ölkələri tərəfindən dəstəklənərsə və OPEC tam olaraq, yəni bütün üzvlər tərəfindən qərarının dəstəklənməsinə nail ola bilərsə, o zaman təbii ki, neftin qiymətinin mərhələli şəkildə artması mümkündür. Yeni qeyd edirəm, yalnız o halda ki, bazarda aparıcı mövqeyə malik olan ölkələr hasilatın dondurulması ilə bağlı qərarı dəstəkləsinlər. Vüqar müəllim, dolların məzənnəsi manata nisbətən ucuzlaşma müşahidə olunur Azərbaycanda. Sizcə bu məsələnin neft hasilatının dondurulmasına bir əlaqəsi varmı? Əslində manatın məzənnəsi dollar nisbətən OPEC-in bəlli anlaşmasından öncə möhkəmlənməyə başladı. Bildiyiniz kimi, sentyabrın əvvəllərlə başlayaraq manata məzənnəsində möhkəmlənmələr müşahidə olundu. Bu, Mərkəzi Bankın hərraca
300 milyon dollar çıxarması ilə bağlı ki, Mərkəzi Bank böyük məbləğdə vəsaiti hərəzə çıxardı dövlət neft fondu ilə birlikdə və daha sonra isə dövlət neft fondu tərəfindən 200 milyon, 150 milyonluq vəsaitlər hərəzə çıxarıldı ki, bu da təbii ki, manatın məzənnəsinin möhkəmlənməsinə təsir göstərdi. Manat eyni zamanda artıq Mərkəzi Bank eyni zamanda hərəzlərin keçirilməsi qaydasını dəyişib, yeni 3 sessiyalı hərəz tədbiq olunmaqdadır və həmin üst sessiyalı hərəzlarda da artıq kommersiya bankları yalnız dolları almır, həm də dolları satış həyata keçirirlər. Düşünürəm ki, anlaşma ilə bağlılığı yoxdur, amma neftin revazir qiymətinin artması manatın məzənnəsinin möhkəmlənməsinə təsir göstərə bilər və qiymət artımları da var, çünki nəzərə alsaq ki, OPEC bu anlaşmanı elan etdikdən sonra bir barel neftin qiyməti təxminən 44 dollardan 53 dollara qədər yüksəlib və hər barelə 9 dollara yaxın qiymət artımı var. Təbii ki, bu da kifayət qədər ciddi qiymət artımlardır. O baxımdan qiymətlərin artması nəticə etibarilə Azərbaycan iqtisadiyyatı və manat üçün cəlbedicidir və gələcəkdə qiymət artımları baş verərsə, bu ölkəyə daxil olan valyutanın həcminin artmasını gətirib çıxaracaq. Cənab Prezident pambıqçılıq və tütünçülüyün inkişafı ilə bağlı məlum sərəncam imzalayıb. Sizcə bu sərəncam bu sahənin inkişaf etdirilməsinə hansı töhfələri verəcək Vüqar müəllim? Pambıqçılıq, xüsusən pambıqçılıq Azərbaycan üçün ən əhəmiyyətli sektorlardan biridir. Bilirdiniz, nəzərə alsaq ki, Azərbaycan 1981-ci ildə 831 min ton pambıq istehsal etmişdi. Azərbaycan müstəqillik qazanan ili, yəni müstəqillik elan edən il 1991-ci ildə 530 min tondan artıq pambıq istehsal edib. Və daha sonra təəssüf ki, pambıqçılığın bir sahə olaraq unudulması müşahidə olundu və 2014-cü ildə pambıq hasılatımız 40 min ton olub, 2015-ci ildə bu rəqəm 35 min tona qədər azalıb. Və məhz 2016-cı ildən başlayaraq, xüsusən də Azərbaycan Prezidentinin siyasi iradəsi və tapşırıqları nəticəsində pambıqçılıq yenidən ənənəvi sektor olaraq gündəmə gəlib və artıq dövlət tərəfindən ciddi dəstək həyata keçirilir və 2016-cı ildə təxminən 100 min ton pambığın istehsal edilməsi proqnozlaşdırılır. Bu, əvvəlki ilə müqayisədə 2,5 dəfə çoxdur. 2017-ci ildə rəqəmin 200 min tona qədər artırılması nəzərdə tutulur ki, bu isə deməkdir ki, pambıqçılıq artıq ənənəvi mövqeyini mərhələli şəkildə bərpa etməkdədir və bizim qiymətləndirməni göstərir ki, pambıqçılığın öz mövqeyini bərpa etməsi ölkəyə təxminən 200 milyon dollar yaxın vəsaitin daxil olmasına imkan verəcək. Bir tərəfdən pambıqçılığı təbii ki, hammal olaraq, hammal kimi ixraz olunmaq imkanına malikdir. Digər tərəfdən isə pambıqçılıq yerli sənayenin inkişafına dəstək verə bilər. Çünki trikotej, toxuculuq, yüngül sənaye birbaşa pambıqçılığın inkişafına asılıdır. Və nəzərə alsaq ki, Azərbaycanda Mingəçevirdə belə bir istehsal sahəsi formalaşdırılır. Şəkidə var, onun bərpası artıq həyata keçirilir. Mənəsədə pambıqçılığın inkişafı həm ölkəyə valyutanın daxil olması baxımından, həm də yerli istehsalın dəstəklənərək idxaldan asılın aradan qaldırılması baxımından vacibdir. Pambıqçılıq yeni iş yerlərinin yaradılması deməkdir və qiymətləndirmələrə görə yerli istehsal daxil olmaqla pambıqçılıq növbəti illərdə təxminən 100 minə yaxın yeni iş yerinin yaradılmasına dəstək verə bilər. Və nəticədə idxal azalır, təbii ki, ölkədən çıxan valyutanın həcmi azalacaq, nəticədə ixraz artacaq, ölkəyə daxil olan valyutanın həcmi artacaq və təbii ki, Azərbaycan iqtisadiyyatı pambıqçılığın inkişafından faydalanmış olacaq. Tütünçülük də təbii ki, Azərbaycan üçün vacib prioritet sektorlardan biridir. Çünki siqaret, tütün məmulatlarının idxalına xeyli məbləğdə valyuta xərclənir və tütünçülük inkişaf edərsə, və nəticə etibarən bu yerli istehsalın güclənməsinə gətirib çıxararsa, bir tərəfdən imkan verəcək təbii tütünçülüklə məşğul olan fermerin sərvətləri gəlir əldə etsin, yeni şeyləri yaradasın, digər tərəfdən imkan verəcək ki, idxal azalsın, istehsal yerli xammal hesabına formalaşsa, və nəticə təbii ki, ölkədən çıxan valyutanın həcmini xeyli dərəcədə azaltmaq və ölkədə daha çox valyutanın qalmasına nail olmaq mümkün olsun. Vüqar müəllim, növbəti fərmanda da məlum olduğu kimi xarici Azərbaycan brendləri altında kənd təsərrüfatı məhsullarının və ərzaq məhsullarının çıxarılmasından bağlı bir fərman imzalayıb cənab prezident. Sizcə bu artıq yeni imkanların yarandığına bir işarədirmi bizim üçün? Təbii, artıq post-neft dövrdür və son fərmanlar, son addımlar, eyni zamanda son həyata keçirilən islahatlar birbaşa qeyri-neft sektorunun ixraz qabiliyyətinin artırılmasına yönəldilib və son fərman Made in Azərbaycan brendinin yaradılması və onun tanıdılması və həmin brend altında
qeyri-neft məhsullarının xarici ixracında birbaşa ölkənin qeyri-neft ixrac potensialının artırılmasını xidmət edən addımdır, təşəbbüsdür. Azərbaycanın qeyri-neft sektorunda müqayisəli üstünlüyə malik olan məhsullar var. Aqrar sektorda qeyd etdiyiniz kimi Azərbaycan müqayisəli üstünlüyə malikdir. Meyvəçilik və tərəvəzçilikdə Azərbaycan ixrac imkanına malikdir və Azərbaycan qeyri-neft ixracatına diqqət edirsək, kənd sırvatı əhmiyyətli yerə malikdir. Və təbii ki, Rusiya bazarı daxil olmaqla qonşu ölkələrin bazarında Azərbaycan aqrar məhsullarının müqayisəli üstünlüyü var. Bu da təbii ki, imkan verir ki, Azərbaycan daha çox aqrar məhsulları xarici bazarlara çıxarsın. Amma təbii ki, burada yalnız xam mal formasında aqrar məhsullarının bazara çıxarılmasından getmir. Eyni zamanda və xüsusən də əhmiyyətli şəkildə həm yeni bazarların tapılması, həm yeni bazarlara artıq emal edilmiş aqrar məhsulların çıxarılması prioritetdir. Bu bir tərəfdən daha çox gəlirin əldə edilməsi imkan verə bilər, digər tərəfdən bir imkan verəcək ki, daha çox ixrac imkanları qazana. Eyni zamanda yüngül sənaye, trikotej bir mənalı şəkildə ixrac imkanlara malikdir. Azərbaycan təbii ki, xüsusən də öncə də qeyd etdiyimiz kimi pambıqçılığının da inkişaf etməsi yüngül sənayenin inkişafını stimullaşdıracaq ki, bu da ölkənin qeyri-neft ixracatının artmasına dəstək verə bilər. O baxımdan qeyri-neft sektorunun ixrac qabiliyyətinin artırılması prioritetdir və son addımlar, o cümlədən Made in Azərbaycan brendinin yaradılmasıdır. Birbaşa ölkədə Azərbaycanda iqtisadiyyatın diversifikasiyası fonunda qeyri-neft sektorunun ixrac potensialının artırılması məqsəd daşıyır. Təşəkkür edirəm Vüqar müəllim. Çox sağ olun. Bugünlük bizdən bu qədər. Hörmətli tamaşaçılar, gələn rubrikalarda görüşmək ümidi ilə salamat qalın.